Təhsil və idman biri zehnin, digəri isə fiziki inkişafın təməlidir. Hər ikisi insan həyatında mühüm rol oynayır və bir-birini tamamlayır. Amma görəsən bu iki sahə Azərbaycan məktəblərində necə birləşir? Dünyada, tanınmış ölkələrdə məktəb idmanı təhsilin əsas hissəsidir. Şagirdlər təhsillə yanaşı müxtəlif idman növlərində iştirak edir, yarışlara qatılır və hətta idman sahəsində gələcək karyeralarını qura bilirlər. Bəs Azərbaycanda vəziyyət necədir? Məktəblərdə idmana kifayət qədər diqqət ayrılırmı? Şagirdlər təhsillə idmanı balanslı şəkildə davam etdirə bilmək fürsəti əldə edə bilirlərmi? Və ən əsası, gələcəyin çempionları məhz məktəb illərindən yetişdirilə bilirmi? Bugünkü verilişimizdə bu suallara cavab axtaracağıq. Hazırsınızsa, inspektor başladı. Məktəblərdə fiziki tərbiyə dərsləri şagirdlərin fiziki inkişafını, sağlamlığını və ümumi rifahını yaxşılaşdırmaq üçün vacibdir. Bu dərslərin müxtəlif məqsədləri mövcuddur. Fiziki sağlamlıq, sosial bacarıqlar, stressin azaldılması, intizam və məsuliyyət. Bəzi ölkələrdə məktəblər idman dərslərini müasir texnologiyalarla və fərqli yanaşmalarla zənginləşdirirlər. Məsələn, interaktiv idman oyunları və ya virtual reallıq əsaslı təlimlər tətbiq olunur. Məktəblərdə idman dərsləri təkcə fiziki fəaliyyətlə məhdudlaşmır, həm də şagirdlərin intellektual, emosional və sosial inkişafında mühüm rol oynayır. Buna görə də məktəblərdə idman dərslərinə kifayət qədər önəm verilməli və şagirdlər bu dərslərə aktiv cəlb olunmalıdır. Məktəb yalnız bilik öyrədilən yer deyil, eyni zamanda sağlam və aktiv nəslin formalaşdığı məkandır. Şagirdlər burada yalnız ədəbiyyat və ya riyaziyyat öyrənmir, həm də fiziki cəhətdən inkişaf edir. Amma məktəblərdə idmanın real vəziyyəti necədir? Konkret idman dərsləri yetərincə effektiv keçidirmi? Həftəlik təhsil proqramı hər məktəb üçün xüsusi olaraq hazırlanır. Şagirdlər bu dərsdən sonra hansı dərsə gedəcəyini əvvəlcədən bilir. Bəs bu həftəlik proqramda idmana neçə saat vaxt ayrılır? Fayaz müəllim, məktəbdə bir məktəb direktoru olaraq məktəbinizdə idman dərsinin, fiziki tərbiyə dərsinin daha əlverişli şəraitdə, daha əlçatan olması üçün, xüsusən də şagirdlərin daha çox maraq göstərməsi üçün hansı şəraitlər yaradılıb və bununla bağlı daha nəsil gələcək planlarımız varmı ümumiyyətlə? Qeyd etmək istəyirəm ki, fiziki tərbiyə dərslərinin maraqlı keçməsi üçün və şagirdləri bura cəlb etmək üçün bir çox şərt edir və onlar bu dərsdə çox sevərək iştirak edirlər. Bizə əsas olan nədir? Biz də yəni müəllimlərlə söhbət aparırıq mütəmadi olaraq. Onlara dəstək oluruq. Dərslərin keçməsində hər hansı bir çətinlik olsa maraqlanırıq ki, hansı çətinliyiniz var, o istiqamətə dəstək olar. Dərslərin daha müasir üslubda və şən, start və estafet xarakterli keçirilməsini tövsiyə edirik. Və onlar da təbii ki, bundan dərs götürür və müasir formada dərslər keçirilməsinə, müasir məzmun xəttinin həyata keçirilməsinə önəmli rol oynayırlar. Elm və Təhsil Nazirliyinin proqramında fiziki tərbiyə dərsinin öz önəmi var. Bu dərs də eynən digər fənlər kimi mütləq şəkildə məktəblərdə keçirilməlidir. Hətta təhsil müəssisələrində fiziki tərbiyə dərslərinin şagirdlərin sağlamlığının inkişafındakı rolu barədə tövsiyələr vermək, şagirdlərin fənnə marağını artırmaq və dərsə davamiyyəti artırmaq məqsədi ilə monitorinqlər keçirilir. Bu baxımdan məktəb direktorlarının üzərinə böyük məsuliyyət düşür. Çünki hər bir məktəb direktoru fiziki tərbiyə dərsinin düzgün və səmərəli keçirilməsi üçün şərait yaratmalı və dərslərin boş keçməməsi üçün bu prosesi öz nəzarətində saxlamalıdır.
Və məktəblər arasında ümumiyyətlə yarışların keçirilməsi, belə bir məqamlar olur. Təkcə uşaqlar üçün olmasın, şagirdlər üçün olmasın. Müəllimlər arasında da ola bilər bu və yaxud da ki, başqa formatda. Belə bir şeylər olur ümumiyyətlə sizdə? Mütəmadi olur, qeyd edeyim, bir neçə istiqamətdə olur. Bir neçə istiqamətdə. Məsələn, Təhsil Nazirliyi və Gənclər İdman Nazirliyinin birgə əməkdaşlığı nəticəsində hətta bu proqram da var. 2-ci 4-cü siniflər arasında respublika üzrə şahmat yarışları keçirilir. 5-7-ci siniflər arasında atletik oyunların yarışları keçirilir. 7-8-ci sinif şagirdlər arasında qızlar arasında voleybol, 9-10-11-ci siniflər isə basketbol yarışları. Bu respublika səviyyəsində keçirilən yarışlar. Bundan başqa OSEP layihəsi var, bildiyimiz kimi beynəlxalq layihədir. OSEP layihəsi çərçivəsində məktəblilər arası və məktəblər arası yarışlar keçirilir. Burada həm uşaqlar cəlb olunur bu yarışlara, həm də qeyd etdiyim kimi müəllimlər cəlb olunur. Yəni bu məktəblər arası yarışlar. Həmçinin Həmkarlar İttifaqının dəstəyi ilə müəllimlər arasında tutaq ki, hər hansı bir çempionat, məsələn tennis çempionatı, şahmat çempionatı, müxtəlif idman növləri üzrə çempionatlar da keçirilir. Məktəblərdə idman dərsləri şagirdlərin fiziki inkişafı üçün vacib olsa da, bu dərslərin necə keçirildiyi və nə dərəcədə faydalı olması da önəmlidir. İdman sadəcə bir dərs deyil, uşaqların sağlam böyüməsi, intizamlı olması və komanda ruhunu mənimsəməsi üçün bir vasitədir. Amma həqiqətən şagirdlər məktəblərdə idman dərsindən yetərincə faydalana bilirlərmi? Müəllimlər onların idmana olan marağını artırmaq üçün hansı metodlardan istifadə edirlər? Həsən bəy, bayaqdan siz idman dərsinizi izləyir, həqiqətən çox maraqlıdır. Uşaqlar çox maraqla həqiqətən dərsin başlamağını gözləyirdilər. Mənə maraqlıdır ki, bəs siz idman dərslərinə olan marağı artırmaq üçün hansı metodlardan, hansı üsullardan istifadə edirsiniz? Biz hal-hazırda yerləşdiyimiz məkan 189-190 məktəbdir. Mən də orada psixi tərbiyə müəllimi işləyirəm. Bizim müxtəlif üsullardan istifadə edir. Hal-hazırki dərsimiz çeviklik qabiliyyətinə aid olan bir qabiliyyətdir. Yəni bildiyimiz kimi kurikulum üsulu ilə bizdə dərs keçirik. Yəni şagird yönümlü olaraq dərs keçirik. Şagirdlərin bəzən həvəsi ilə, bəzən də özümüzün yəni tətbiq elədiyimiz üsullar var. Onlardan biri də kollektiv bir formada və fərdi olaraq onlara göstərilir. Müəyyən uşaq demirik ki, hamısı bunlar tam yerinə yetirə bilirlər, amma yəni yerinə yetirməyəndə biz tənbih eləmirik, onları öyrədirik. Yəni və bacarıqlı olan bacarıqları öyrədirik və sonra onlar vərdiş halına keçəndən sonra onlar da ümumi komandaya qoşulur və heç hiss eləmir orada onu zəif elədi və yaxud da ki, güclü elədi. Əsas odur ki, bu dərsdə iştirak elədi, müəyyən fiziki güc aldı və növbəti dərsə getməyə hazır oldu. Məktəblərdə fiziki tərbiyə dərsləri zamanı potensiallı, idmana meyilli şagirdlərin düzgün istiqamətləndirilməsi onların fiziki və psixoloji baxımından inkişafında mühüm əhəmiyyət kəsb edir. Bunun üçün müəllimlər tərəfindən keçirilən xüsusi normativlər və testlər vasitəsilə şagirdlərin fiziki göstəriciləri qiymətləndirilir. Və hər hansı bir idman növünə meyilli olan uşaqlar məktəbdəki fiziki tərbiyə müəllimləri tərəfindən dəstək görərək uyğun olduğu idman növünə yönləndirilir. Daha sonra isə bu şagirdlər barədə federasiyalara məlumat verilir. Beləliklə, bu üsullar sayəsində məktəblərdə idmana meyilli şagirdlərin düzgün istiqamətləndirilməsi və onların potensialının maksimum dərəcədə üzə çıxarılması təmin edilir. Yəqin şagirdlərin digər dərslərdə daha aktiv olmasına da kömək edir bu cür. Əlbəttə, çünki bu dərslər əgər keçiriləndə onlar müəyyən bir zehni bilik tələb edən dərslərdə olurlar. Müəyyən bir saat var, o saatda artıq yorğunluq, həmin yorğunluğu onlar bu dərsdə çıxardırlar. Yəni ki, tam onların sonuncu dərsi, yəni söhbət 6-cı dərsdən gedir. O dərsə artıq onlar gümrah, deyərdim ki, yorğun vəziyyətdə getmirlər. Müəyyən fiziki aktivliyi alırlar və növbəti yerdə qalan dərslərin yəni idman dərsi sonuncu dərs deyil. İdman dərsindən sonra digər dərslərdə keçilir. Digər dərslərə keçilir. Biz də müəyyən yükü artıqlaması ilə vermirik. Onlara lazım olan yaşlarına uyğun müəyyən miqdarda o dərsləri yükü veririk və onlar yəni bundan bu dərslərdən yəni yararlana bilsinlər. Valideynlər məktəblərdəki idman dərslərinin səviyyəsindən narahat ola bilərlər. Bəzi ailələr düşünə bilər, məktəb idmana kifayət qədər effektivdirmi? Şagirdlər real inkişaf fürsəti əldə edə bilirlərmi? Valideynlə soruşaq.
Məktəblərdə idman dərslərinin təşkili şagirdlərin həm fiziki, həm də emosional inkişafına mühüm rol oynayır. İdman onların sağlam və güclü böyümələrinə, aktiv həyat tərzinin formalaşmasına, stresin azalmasına, komanda ruhunun formalaşmasına və onlarda özünə inamın artmasına müsbət təsir edir. Bəzilərinin səbirsizliklə gözlədiyi 45 dəqiqə, bəzilərinin digər dərslərinə ayıracağı əlavə zaman, bəzi tənbəllərin isə heç sevmədiyi bir dərs saatı fiziki tərbiyə, yəni idman. Şagirdlərin bu barədə fikirləri zəngindir əlbət. Görəsən, şagirdlər məktəblərdə idmanı sevirlərmi? İdman dərslərinə davamlı şəkildə qatılıram. İdman dərsləri mənim üçün fiziki gücümü artırır. Məktəbdə mənim üçün idman dərsi daha da maraqlı gəlir və özümə inamı, gücümü artırır. Bu mənim üçün yəni vacib bir məqamdır ki, idman dərsinə qoşulum. Bir valideyn kimi onu deyə bilərəm ki, idman qızımın fiziki dayanıqlığının artmaqla yanaşı, onu əzmkar, daha təşəbbüskar və məqsədinə doğru inamla irəliləyən bir fərd kimi formalaşdırmışdır. Şagirdlərə təqdim olunan idman imkanları düzgün təşkil edilərsə, o zaman onların fiziki və psixoloji sağlamlıqlarına müsbət təsir göstərə bilər. Məktəblərdə müxtəlif növ idman növlərinin təşkili, yaradılması, zəruri idman avadanlıqları və qurğularla təmin olunması və müəllimlərin motivasiyası, mən deyərdim ki, bu imkanların daha da səmərəli olmasına şərait yaradacaqdır. Fiziki tərbiyə dərslərinin səmərəli keçirilməsi valideynlər üçün də önəmlidir. Lakin təəssüf ki, bəzi təhsil ocaqlarında infrastruktur çatışmazlığı və yaxud da əksinə uyğun şərait olduğu halda idman zallarının boş qaldığı və fiziki tərbiyə dərslərinin ciddiyə alınmadığı məqamlarında olması danılmaz bir faktdır. Bu problemlərin əsasən təhsil sisteminin ümumi yanaşması, maddi-texniki imkanlar və yaxud da ictimai düşüncə ilə bağlı olması düşünülür. Bunların aradan qalxması üçün təhsil sistemində fiziki tərbiyə dərsinin əhəmiyyətini artırmaq, məktəblərdə idman avadanlıqlarını yeniləmək və ya meydançalar qurmaq, peşəkar və motivasiyalı fiziki tərbiyə müəllimlərinin hazırlanması, həmçinin valideynlərə və şagirdlərə fiziki tərbiyə dərsinin mahiyyəti aşılanmalıdır. Əlavə olaraq onu da qeyd eləmək yerinə düşər ki, bəzi məqamlarda şagirdlərin istəkləri və təklifləri də nəzərə alınmalıdır. Çünki öz təhsil aldıqları məktəblərdə həvəs göstərdikləri idman növlərinin fəaliyyətinin olması onlarda fiziki tərbiyə dərsinə olan marağı artıra bilər. Elə bir idman növləri varmı ki, hansı ki şagirdlər xüsusilə onu təklif edirlər ki, bu bizdə olsun, daha maraqlı olar bizim üçün. Yəni şagirdlərin təkliflərinə qulaq asılır ümumiyyətlə. Bilirsiniz, təbii ki, qulaq asılır, amma öncədən deyim ki, bu istiqamətdə valideynlər də maarifləndirilməlidir. Fiziki tərbiyə dərsinin əhəmiyyətini, yəni təbii ki, biz o maarifləndirici söhbət apanda, iclaslarımızda onların nəzərinə çatdırırıq ki, yəni riyaziyyat, ana dil və digər fənləri oxumaqla deyil də, uşaq hərəkət etməlidir, o fiziki inkişaf etməlidir, onun beyni və onun ayaq hərəkətləri, əl hərəkətləri, onun belə deyək, bütün bədən hərəkətləri onun tamamilə mükəmməl şəkildə inkişafına dəstək olmalıdır. O ki qaldı, bəli, uşaqlar hansı istiqamətdə tutaq ki, onlar daha çox bildiyimiz kimi futbol oyunu xoşlayırlar, topla hərəkət oyunları xoşlayırlar, atletik oyunlara, estafetlərə onların çox marağı var və biz də təbii ki, müəllimlər də bunları görür, onların o marağını alır və dərsləri elə qururlar ki, o uşaqlar böyük qeyd etdiyim kimi sevə-sevə bu dərslərdə iştirak edirlər. Bəli. Və onlardan da fikir alınır, məsələn, siz dərsini necə görmək istəyirsiniz, uşaqlarla da bir söhbət aparılır. Təbii ki, onların da fikirləri dərsimizin məzmun xəttinə uyğunlaşdırılır və həyata keçirilir. Mən arzu edərdim ki, məktəbimizdə karate akademiyası yaradılsın, yeniyetmə və azyaşlı uşaqlar məşqlərimizə qoşulsun. Bu, həm uşaqların gələcəyi üçün, həm də karatenin gələcək inkişafı üçün gözəl bir şeydir. Mən özüm uşaqlıqdan karate idman növü ilə məşğul oluram və bu sahədə nailiyyətlərim yetərincə var. Namiq müəllim, biz məktəblərdə fiziki tərbiyə dərsinin əhəmiyyətindən danışırıq. Amma bir məqam da var ki, bunu danmaq olmaz. Bəzi valideynlər və yaxud da bəzi şagirdlər və yaxud da bəzi məktəblərdə idman dərsi, ümumiyyətlə fiziki tərbiyə dərsi sanki ciddiyə alınmır. Yəni bir boş dərs kimi görülür bu. Amma bəzi məktəblərdə, məsələn, bu məktəbdə fiziki tərbiyə dərsinə xüsusi maraq var, xüsusi bir dərs kimi yanaşılır. Ümumiyyətlə siz nə düşünürsünüz? Məktəblərdə, cəmiyyətimizdə fiziki tərbiyə dərsinin inkişafı üçün, kütləviləşməsi üçün hansı
hansı məqamları daha çox göz önünə gətirmək lazımdır? İlk növbədə müəllimin özü, fizik tərbiyə müəlliminin özü peşəkar olmalıdır və o müxtəlif layihələrdə iştirak etməlidir. Müasir tələblərə uyğun olaraq müasir dərslər keçməlidir. Çünki hal-hazırdakı şagirdlər əvvəlki şagirdlərdən daha fərqli olaraq müasir tələblərə cavab vermək istəyən müəllim görmək istəyir. Çünki texnologiyanın inkişafı, yeni dərs metodlarının yaranmasına şagirdlərin də marağı getdikcə artır. Mən belə fikirləşirəm ki, hər şey ilk növbədə peşəkar müəllimdən, yəni ilk növbədə peşəkar müəllim olmalıdır. Müəllim öz üzərində çox çalışmalıdır və şagirdləri fiziki tərbiyə dərsinə cəlb etmək üçün mütləq şəkildə müəllim müxtəlif metodlardan istifadə etməlidir. Fiziki tərbiyə müəllimi seçilərkən hansı kriteriyalar nəzərə alınır? İlk növbədə fiziki tərbiyə müəllimi kənardan fiziki quruluşu, onun xarakteri və onun fiziki tərbiyə fənni üzrə bilikləri əsas götürülməlidir. Bu imtahan olunmalıdır. Bu bəli, bu dövlət tərəfindən, Elm və Təhsil Naziri tərəfindən imtahanlar nəticəsində onlar keçirirlər və gəlib məktəbdə fiziki tərbiyə müəllimi ixtisas üzrə, yəni ki, müəllim kimi çalışırlar. Bəzi məktəblərdə fiziki tərbiyə müəllimləri dərsləri sadəcə formal olaraq keçir və şagirdlər yalnız adi fiziki hərəkətlər eləyir və yaxud da müəllim özü də dərsi ciddiyə almır. Ona görə də peşəkar müəllimlərin dərs deməsi çox böyük əhəmiyyət kəsb edir. Çünki ixtisaslaşmış fiziki tərbiyə müəllimi idman dərslərini daha maraqlı və interaktiv şəkildə təşkil eləyərək şagirdlərə motivasiya verir və bu da dərsin səmərəliliyinin artmasına gətirib çıxarır. Bəs amma belə məqamda ola bilər ki, elə uşaqlar da var, əksinə fiziki tərbiyə çox maraq göstərir və fiziki tərbiyə dərsinin başlamağını gözləyir, digər dərslərdən bir növ yayınmağa çalışır, hiperaktiv uşaqlar var da. Bəs bunlara təlimlər keçilirmi ki, yəni hər şey qaydasında olsun? Deməli, hiperaktiv uşaqlar tək fiziki tərbiyə dərsində deyil, digər dərslərdə də həmişə hiperaktivliyini göstərirlər. Mən özüm 14 ildir müəllim çalışıram və özüm qabaqcıl təhsil işçisiyəm. Həmin şagirdlər üçün xüsusi dərsin içərisində tapşırıqlar verilir. Yəni onlar liderlik, müəllimin köməkçisi, müəyyən tapşırıqları şagirdlərdən öncə etmək üçün əvvəlcədən onlara tapşırıq verilir. Yəni idman dərsində siz bunu keçirsiniz, belə bir metoddan istifadə edirsiniz. Bəli, mən məsəl üçün belə bir hiperaktiv şagirdlər, onlar sırada dayana bilmirlər, çalışırlar çox qaçsınlar, enerji çoxdur onlarda. Normaldır. Yəni onlar dərsdən öncədən artıq müəllim öz proqramını qurur ki, həmin şagirdlər xüsusi tapşırıqlar verəcəklər. Onlar müəllimin köməkçisi olurlar və müəllimin elədiyi hərəkətlərin müəyyən bir hissəsini əvvəlcədən şagirdlərlə bölüşürlər. Çünki onlar liderlik və özünü önə vermək xüsusiyyəti daha yüksək olduğu üçün digər şagirdlərdən daha irəli atırır və onların necə deyər, enerjisi müəyyən bir hissəsi alınır. Bir də ən əsası həmin şagirdlərin mütləq şəkildə fərdi yanaşmaq lazımdır. Məktəblərdə fiziki tərbiyə dərsinin mahiyyətini və effektivliyini siz izləyicilərə tam şəffaf şəkildə təqdim etdi. Digər buraxılışlarımızda növbəti idman növləri ilə görüşmək ümidi ilə bizdən isə hələlik bu qədər. Sağ olun, sağlıqla qalın.